Ağdam'da mina partladı, iki nəfər xəsarət aldı. Xəsarət alanlarla bağlı son məlumatları təqdim edəcək. Haqq adam Azərbaycanın iddiası üzrə ilk rəsmi məhkəmə prosesi keçirildi. Ermənistandan təzminat tələb olundu. Gəncə şəhəri 2025-ci ildə MTB-nin idman paytaxtı elan edildi. MTB Xarici İşlər Nazirləri Şurasında Rusiya Xarici İşlər Naziri Qərbin Cənubi Qafqaz və Mərkəzi Asiya planlarından danışdı. Avropa Birliyi, Amerika Birləşmiş Ştatları və NATO-nun Cənubi Qafqazla bağlı son qərarı heç bir halda həyata keçməyəcək. Rəsmi Tehran aprelin 5-də keçirilən Brüssel görüşü ilə mövqeyini bəyan etdi. Qərbin planının Cənubi Qafqazı işğal və qeyri-qanuni müdaxilə ilə bağlı olduğu bildirildi. İran 100-dən çox pilotsuz təyyarə və onlarla raketi İsrailə tuşladı. Hücum bugün başlaya bilər. Bəs gözlənti və ssenarilər nədən ibarətdir? Bu və digər xəbərlərin təfərrüatları az sonra. Diqqətiniz bizdə olsun. Axşamınız xeyir, hər 24-də xəbərlərin 19 buraxılışı ilə qarşınızdayıq studiyada. Vəfa təyyar qısıdır, indi isə daha ətraflı. İşğaldan azad edilən Ağdam rayonunun Əliağalı kəndi ərazisində mina hadisəsi baş verib. Bu barədə Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və Mina Təmizləmə Agentliyinin mətbuat xidmətləri birgə məlumat yayıb. Məlumata əsasən 1965-ci il təvəllüdlü Bağırov Mirfəttah Bağıroğlu və 1973-cü il təvəllüdlü Teymurov Xəqani Allahverdioğlu keçmiş təmas xətti yaxınlığında minalar təmizlənməmiş ərazidə piyada əleyhinə minaya düşüb. Hər iki şəxs ayağından xəsarət alıb. Mirfəttah Bağırov Bərdə rayon mərkəzi xəstəxanasına, Xəqani Teymurov isə Yevlax rayon mərkəzi xəstəxanasına aparılıb. Faktla bağlı Ağdam rayon prokurorluğunda araşdırma aparılır. Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və ANAMA bir daha vətəndaşları təhlükəsizlik qaydalarına riayət etməyə, mina təhlükəsi işarələrinin göstəricilərinə diqqətlə yanaşmağa və bələd olmadıqları ərazilərə daxil olmamağa çağırıb. Haqqa sülh sarayında Avropanın vəhşi təbiəti və təbii yaşayış yerlərinin mühafizəsi üzrə Berin konvensiyasına əsasən dövlətlərarası arbitraj çərçivəsində Azərbaycan iddiası üzrə ilk rəsmi məhkəmə prosesi keçirilib. Xarici İşlər Nazirliyindən açıqlanan məlumata görə 2020-ci ildə Azərbaycan öz ərazilərinin azad olunmasından sonra Ermənistanın ətraf mühiti məhv etməsi və onu qorumaması ilə bağlı dəhşətli dəlilləri üzə çıxarıb. Ermənistanın bu addımları ərazilərimizin təbii yaşayış mühiti və növlərinə ciddi ziyan vurub. Təbii ehtiyatların tükənməsinə səbəb olub. Habelə mövcud biomüxtəlifliyi məhv edib deyə məlumatda qeyd edilib. Bildirilib ki, Ermənistan meşə ərazilərində, o cümlədən 1991-ci ildə bu ölkənin qeyri-qanuni işğalına qədər qorunan təbiət qoruqlarında ekoloji cəhətdən məsuliyyətsiz qeyri-qanuni tikinti və mədən fəaliyyəti ilə Azərbaycanda 500-dən çox canlı təbiət növünü risk altında qoyub. Arbitraj çərçivəsində Azərbaycan tribunaldan Ermənistandan Bern konvensiyasının bütün davam edən pozuntularına son qoyulmasını və ətraf mühitin dağıdılmasına görə təzminatın tam ödənilməsini tələb etmək sorğu edib. Ermənistan Azərbaycanla şərti sərhəddə Azərbaycan sərhədçilərinə atəş açılmasını rəsmi olaraq etiraf edib. Bu barədə Ermənistan İstintaq Komitəsinin açıqlamasında deyilir. Məlumata əsasən Ermənistan baş verən hadisədən təəssüfləndiyini bildirib. Eyni zamanda faktla bağlı cinayət işi açılıb. Və qeyd edək ki, aprelin 10-da saat 15:20 radələrində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Qubadlı Əlahiddə Sərhəd Diviziyasının Qubadlı rayonunun Cicimli yaşayış məntəqəsinin ərazisindəki sərhəd döyüş məntəqəsinin xidməti ərazisində müqabil ərazidəki Ermənistanın Nerkin Xızoryask kəndi istiqamətindən iki nəfərin dövlət sərhədini pozaraq 200 baş mal qaranı təxminən 300 metr Azərbaycan ərazisinə keçirməsi aşkar olunub. Dövlət sərhədinin pozulmasının qarşısını alan sərhəd naryadımıza Ermənistan Silahlı Qüvvələrinin döyüş postundan atəş açılıb və nəticədə baş leytenant Rövşən Məmmədov yaralanıb.
Azərbaycanın Gəncə şəhəri Müstəqil Dövlətlər Birliyinin idman paytaxtı olacaq. Bunu Xarici İşlər Nazirləri Şurasının Minskdə keçirilən iclasının yekunları barədə danışarkən Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov deyib. Biz Gəncə şəhərinin 2025-ci ildə Almatı şəhərinin 2026-cı ildə birliyin idman paytaxtı elan edilməsi barədə qərarı təsdiq edirik deyə Lavrov bildirib. Tədbirdə çıxış edən Xarici İşlər Naziri Ceyhun Bayramov isə Azərbaycanın şərq, qərb və şimal, cənub marşrutları üzrə MDP üzv dövlətləri ilə beynəlxalq bazarlar arasında tranzit, nəqliyyat, logistika sahəsində etibarlı tərəfdaş rolunu oynadığını vurğulayıb. Həmçinin 2025-ci ildə MDB-nin mədəniyyət paytaxtı statusu hüququ əldə edilməsi məqsədi ilə Azərbaycanın Laçın şəhərinin namizədliyi irəli sürülüb. Qərb, Cənubi Qafqazda vəziyyətin sabitləşməsi ilə bağlı razılaşmaları pozmağa çalışır. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov, MDB Xarici İşlər Nazirləri Şurasının Minskdə keçirilən iclasının yekunlarına əsr olunan mətbuat konfransında bu barədə də danışıb və Lavrov həmçinin Qərbin aktiv şəkildə Mərkəzi Asiyaya daxil olmaq planlarına toxunub. Amerika Birləşmiş Ştatları və əlaltıları Cənubi Qafqazda vəziyyətin sabitləşməsi ilə bağlı razılaşmaları pozmağa çalışır. Rusiyanın vasitəçiliyi ilə Ermənistan və Azərbaycan arasında əldə edilmiş razılaşmaların reallaşdırılmasını istəmirlər. Qərb həmçinin aktiv şəkildə Mərkəzi Asiyaya daxil olmağa çalışır. Onlar açıq-aşkar Rusiyanı hədəfləyən müxtəlif formatlar yaradır. Strateji planda Qərbin xətti uğursuzluğa məhkumdur. Avropa Birliyi, Amerika Birləşmiş Ştatları və NATO-nun Cənubi Qafqazla bağlı son qərarı heç bir halda həyata keçməyəcək. Bunu İranın ali rəhbəri Əli Xamneyinin beynəlxalq məsələlər üzrə müşaviri Əli Əkbər vilayəti deyib və o, Cənubi Qafqazı İranın təhlükəsizlik zonasının mühüm bir hissəsi olduğunu vurğulayıb. Müşavir Amerika Birləşmiş Ştatları, Avropa Birliyi, NATO və Ermənistanın iştirakı ilə aprelin 5-də Belçikanın Brüssel şəhərində keçirilən toplantıya münasibət bildirərək deyib ki, Avropa Birliyi və Amerika Birləşmiş Ştatları NATO çərçivəsində Brüsseldə toplaşaraq yeni qətnamə qəbul edib. Cənubi Qafqaz regionuna yeni işğal və qeyri-qanuni müdaxilə planı hazırlayaraq dünyanın bu çox həssas bölgəsinə güya sülhü təşviq etmək məqsədi ilə müdaxilə etmək istədiklərini birbaşa bəyan ediblər deyə Əli Əkbər vilayəti vurğulayıb. Ermənistan müxalifəti işğal altındakı kəndlərin Azərbaycana qaytarılmasına müqavimət göstərməklə Paşinyana qarşı çıxmağa çalışır. Tez-tez tavuşa səfər edərək sakinləri də müqavimətə səsləyən müxaliflər kəndlərin qaytarılmasına qarşı yeni hərəkat başladıblar. Paşinyan əleyhdarlarının Qazaxın kəndləri ilə bağlı bəs planı nədir? Süjeti izləyək. Erməni müxalifətinin təşəbbüs qrupu aprelin 13-də Tavuş vilayətinin Voskepar icmasında toplaşacaq. Bu barədə Ermənistan Milli Assambleyasının müxalif Ermənistan fraksiyasının üzvü Qarnik Danielyan məlumat verib. Danielyan Tavuşda başladacaqları hərəkatın məqsədinin əhalini maarifləndirmək olduğunu bildirib. İnsanları onları nələrin gözlədiyi barədə məlumatlandıracaqlarını deyən hərəkat üzvləri, xalqın döyüşmək haqqı var. Döyüşün hara aparacağını heç kim deyə bilməz kimi açıqlamalar da verirlər. Ümumiyyətlə son dövrlər Tavuş vilayəti müxalifətin Paşinyana qarşı yeni silahına çevrilib. Tez-tez işğal altındakı kəndlərə gedən müxaliflər orada yaşayan əhalidən nə istəyir? Bu, heç şübhəsiz ki, Ermənistan müxalifətinin əsas koordinatorluğundan həyata keçirilən bir sabotaj siyasətidir və müxalifət çalışır ki, bununla Ermənistan hakimiyyətinin Azərbaycan qarşısında üzərinə götürmüş olduğu öhdəliklər yerinə yetirilməsin və Azərbaycanla Ermənistan arasında yenidən hərbi qarşıdurma yaşansın. Və prosesin uzanmasında Ermənistan hakimiyyətinin səssiz qalması bu istər-istəməz Azərbaycan tərəfindən ciddi sürətlə narahat eləməyə başlayır. Vurğulamaq yerinə düşər ki, bir müddət əvvəl Avropa İttifaqı missiyasının müşahidəçiləri Voskepara gediblər. Söhbət zamanı məlum olub ki, onlar kəndə getmək üçün 30 deyil 200 kilometr məsafəni qət ediblər. Bu barədə Demokratik Birlik Partiyasının sədri Surem Petrosyan məlumat verib. Petrosyan Facebook səhifəsində paylaşdığı videoda Voskepara gəlmək üçün niyə bu qədər yol qət etmələrini həmin qısa yolun Azərbaycana məxsus olması ilə əlaqələndirib. Maraqlıdır, Avropa İttifaqının missiyasının müşahidəçiləri artıq bölgədəki vəziyyəti real qiymətləndirməyə başlayıb. Görünür, Brüssel Dən gələn təlimatlar əsasında Avropa İttifaqının mülki missiyası artıq rəsmi Bakının xəbərdarlıqlarını ciddi qəbul edib və Azərbaycana məxsus kəndlərə girməkdən imtina ediblər və yolu uzadaraq
həmin kəndlərin kənarından keçərək Ermənistanın sərhəd kəndlərinə gediblər. Hər nə qədər yerli erməni əhalisi buna etiraz etsə də, artıq mövcud reallığı və beynəlxalq hüquqa söykənən Azərbaycanın suveren hüquqlarını bütün dünya ilə Avropa İttifaqı nümayəndələri də qəbul etməyə başlayıblar. Qeyd edək ki, kənd sakinləri mülki müşahidəçiləri həyəcanla gözləsələr də missiyaların gözləntilərini puça çıxarıb. Qərb təmsilçiləri torpaqların Azərbaycan ərazisi olduğunu deyəndə kəndlilər müşahidəçiləri qovublar. Mütəxəssislərin fikrincə başnazir Nikol Paşinyan real vəziyyəti göstərməklə erməniləri yola gətirməyə çalışsa da, orada yaşayan sakinlər durumu qəbullanmaqda çətinlik çəkirlər. Kənd sakinlərinin bu cür aqressiv davranışlarına səbəbsə müxalifətin dəstək adı ilə onları revanşist ruha kökləmələridir. Ermənistan və Gürcüstan arasında delimitasiya prosesi ilə bağlı yenilik mövcuddur. Ölkələr bu istiqamətdə intensiv danışıqlar üçün ortaq məxrəcə gəliblər. Xüsusilə Ravanın bu təşəbbüslə çıxışı Paşinyan iqtidarının gələcək üçün nə planladığı suallarını yaradır. Gürcüstandan sonra Ermənistanın Azərbaycanla da eyni prosesi canlandırmaq qərarı verə biləcəyi də ehtimallar arasındadır. 30 ilə yaxın müddətdən sonra Ermənistanla Gürcüstan delimitasiya və demarkasiya işlərinin bərpa olunması ilə bağlı razılığa gəliblər. Ermənistan Xarici İşlər Nazirliyi yenidən aktivləşdirilən danışıqların tərəflərin bu prosesin nəhayət başa çatacağını birgə dərk etməsi ilə əlaqələndirir. Hazırda hər iki ölkə demarkasiya komissiyasının tərkibini yeniləsə də, lakin görüş hələ baş tutmayıb. Tərəflər birinci sessiyanın mümkün qədər tez keçirilməsini dəstəkləyir. İlkin ehtimallara görə İrəvan, Lori Marsından olan əraziləri Gürcüstana təhvil verəcək. İrəvan və Tbilisinin bu addımının təməlində isə martın 25-də baş nazir Nikol Paşinyanın Gürcüstanlı həmkarı ilə sərhəddin müəyyənləşdirilməsi prosesi ilə bağlı apardığı müzakirələrə dayanır. Ermənistan bu istiqamətdə bütün qonşu ölkələrlə 1991-ci ildə Almatı bəyannaməsi imzalanan zaman mövcud olan sərhəd xəttinin bərpasını prioritet tutduğunu dilə gətirir. Biz kifayət qədər uzun müddət dayandırılmış demokrasiya işlərinin bərpa olunması ilə bağlı razılığa gəlmişik. Hər iki tərəfdə demokrasiya komissiyasının tərkibi artıq yenilənib. Amma görüşlər hələ baş tutmuyor. Təbii ki, hər iki tərəfdən müəyyən ev tapşırıqları yerinə yetirilir və ümid edirik ki, birinci sessiya gecikməyəcək. Məntiq ondan ibarətdir ki, bütün qonşu ölkələr 1991-ci ildə Almatı bəyannaməsi imzalanan zaman mövcud olan sərhəd xətti bərpa olunsun. İrəvanın yanaşması özlüyündə müsbət hadisədir. Gürcüstanla delimitasiyaya start verilməsi, Ermənistanın sərhədlərinin müəyyənləşdirilməsi istiqamətində ciddi addımlar atmaq niyyətindən xəbər verir. Görünən odur ki, qərbə tam inteqrasiya yolunu tutan Paşinyan iqtidarı sərhəd problemlərinin bir dəfəlik həll olunması üçün planlar üzərində işləyir. Söhbət birgə infrastruktur layihələrindən, siyasi dialoqdan, müxtəlif vətəndaşlar arasında əlaqələrin canlanmasından gedir. Sözgedən məsələ aprelin 5-i Brüsseldə keçirilir. Görülən üç tərəfli görüşdə Paşinyanın qarşısına qoyulan əsas başlıqlardan biridir. Sadə dillə desək, kollektiv qərb İrəvandan qonşularına qarşı olan ərazi iddialarından əl çəkməyi və problemli sərhəd məsələlərini həll etməyi tapşırıb. Bu kontekstdə ekspertlər Gürcüstandan sonra Azərbaycanla da sərhədlərin delimitasiya və demarkasiyası ilə bağlı danışıqların baş tutacağını istisna etmirlər. Ermənistan hökuməti hal-hazırki mərhələdə daha sonra qərblə yaxınlaşma anlamında gözlə görəcək addımlar atılmalıdır. Nədir bu? Delimitasiya demarkasiya məsələlərini həll etməlidir. Ümumiyyətlə qonşularına qarşı ərazi iddialarından çəkinməlidir. Onu qeyd edim ki, Ermənistanın ərazi iddiasında olduğu ölkələr sadəcə Azərbaycan deyil, çünki eyni ilə Gürcüstan da var. Və Gürcüstanla delimitasiya demarkasiya məsələlərinin birinci başlanması o demək deyil ki, oradakı proses Azərbaycanla delimitasiya və demarkasiya məsələlərindəki prosesdən daha sürətli olacaq. Digər yandan Ermənistanın sərhədlə bağlı siyasi kursu son zamanlar regionda gedən proseslərlə birbaşa bağlılıq təşkil edir. Rusiya ilə gün keçdikcə gərginləşən münasibətlər fonunda mövqeylərimizin intensiv atəşə tutulması hazırda rəsmi Bakı ilə İrəvan arasında münasibətləri xeyli gərginləşdirib. Buna görə də Ermənistan paralel olaraq Tbilisi ilə də problemlər yaşamaqdan çəkinir. Hazırda daxili çəkişmələr yaşayan Paşinyan iqtidarı ən azından qonşularla münasibətlərində real addımlar ataraq hakimiyyət bir növ mühafizə etməyi hədəfləyir.
Birleşmiş Milletler Təşkilatının Təhlükəsizlik Şurası Fələstinin təşkilatın tam hüquqlu üzvlüyünə qəbulu ilə bağlı razılığa gələ bilməyib. Üzvlərin 3-də 2 hissəsi qərarın lehinə, 5 dövlət isə lehinə səs verib. Təşkilatın qaydalarına əsasən şura üzvlüklə bağlı qərarlar 15 ölkədən azı 9-unun razılığı ilə qəbul edilməlidir. İclasdan sonra Əl-Cəzair qərar layihəsini yenidən müzakirəyə çıxaracaqlarını bəyan edib. Müşahidəçilərin fikrincə Amerika Birləşmiş Ştatları bu dəfə də təklifi veto edəcək. Buna səbəb adı çəkilən ölkə ilə İsrail arasındakı sıx müttəfiqlik münasibətləri göstərilir. Amerika Birleşmiş Ştatları İranın 100-dən çox pilotsuz təyyarə və onlarla raketlə İsrailə qarşı hücumunun bugün baş verəcəyini gözləyir. Bu barədə CBS News Amerikalı məmurlara istinadla məlumat yayıb. Mənbənin sözlərinə görə İsrailin bu böyüklükdə hücuma qarşı müdafiəsi çətin olacaq. İran, İsrailin Dəməşqdəki səfirliyinin konsulluq bölməsinə hərbi zərbə endirməsi ilə əlaqədar Qüds 24-48 saat ərzində cavab verə bilər. İsrailin bu addıma hansı formada və nə zaman cavab verəcəyi isə sual doğurur. Bununla yanaşı, mövcud vəziyyətlə bağlı Böyük Britaniya və Amerika Birləşmiş Ştatlarının da açıqlamaları var. İran və İsrail arasında indiki gərginlik necə rəyləyəcək? İzləyək. İran Dəməşqdəki səfirliyinə hücuma görə İsrailə cavab verə bilər. Qüdsə qarşı görüləcək tədbirlərin 24-48 saat ərzində gerçəkləşəcəyi qeyd olunur. İsrail hücuma görə məsuliyyəti üzərinə götürməyib. İsrail ordusunun sözçüsü Daniel Hagari bildirib ki, Dəməşqdə konsulluq yox, sepahın obyekti hücuma məruz qalıb. Son günlərdə İranın konsulluğuna hücum səbəbi ilə atacağı qisas addımlarından isə qərb narahatlığını ifadə edir. Belə ki, Amerika Birləşmiş Ştatları mövcud vəziyyətlə bağlı İsrailin yanında olduğunu açıqlayıb. Bunun ardınca Böyük Britaniyanın Xarici İşlər Naziri David Cameron da İranlı həmkarına zəng edərək onu vəziyyəti daha da gərginləşdirməməyə çağırıb. Həmçinin Amerika Birləşmiş Ştatlarının 46-cı prezidenti Joseph Biden sözü gedən hücumun gerçəkləşəcəyi təqdirdə Londonun da Vaşinqton və Təl-Əvivlə yanaşı durmaq məsuliyyətinin olduğunu deyib. İsrail dövlətinin yaranmasında məhz çox ciddi canfəşanlıq edən Böyük Britaniyadır və təbii ki, öz yaratdığı dövlətin İran tərəfindən məğlub olmasına, İran tərəfindən aradan qaldırılmasına, yaydaq olmasına mani olmağa çalışır və buna imkan verə bilməzdir. Və təbii ki, həm Böyük Britaniya, həm də ki, Amerika Birləşmiş Ştatlarının məqsədi nədir? Məqsədi təbii ki, təkcə İsrail deyil, o cümlədən İranın son zamanlar siyasətdə oynadığı rolun qarşısına, həm yaxın şərqdə, həm də ki, dünya siyasətində oynadığı rolun qarşısını almaq üçün, eyni zamanda onun nüvə proqramının qarşısını almaq üçün bunlar məhz İsrail faktorundan istifadə edirlər. İranın ali lideri Ayətullah Əli Xameyni bunu İran ərazisinə edilən hücum kimi qiymətləndirir və bu səbəbdən də İsrailin cəzalandırılmalı olduğunu qeyd edir. Son günlərdə artan çıxışlar fonunda isə cavab tədbirlərinin hansı formada ola biləcəyi isə sual doğurur. Burada bir təqribən 3-4 ssenarini ayırmaq lazım. Birinci, proksilər vasitəsilə nəsə edir və belə bir təəssürat yaradır ki, mən cavabımı verdim və borçlu qalmadım. İkinci, İran o əmşək kimi Birləşmiş Ştatlarında vaxt elədiyi kimi bir razılaşdırılmış bir deyək ki, raket atışması və s.ə.si baş verir. Yəni, boş yerlərə, zərərsiz yerlərə nəyisə atır və bununla da bu məsələni bağlayırlar. Başqa ola bilər ki, lokal bir çatışma olsun, məsələn, böyüməsin. Və bir də dördüncü ssenariodur ki, gerçək müharibə olur. İran Prezidenti İbrahim Rəisinin sözlərinə görə, İsrailin Suriyadakı İran konsulluğuna hücumları cavabsız qalmayacaq. İsraillə bağlı sadalanan ssenarilərdən hansının və nə vaxt gerçəkləşdiriləcəyi isə Amerika Birləşmiş Ştatları və Böyük Britaniyanın atacağı addımlara bağlıdır. Amerika Birləşmiş Ştatlarının İsraildəki səfirliyinin əməkdaşlarına və onların ailələrinə İranın İsrailə qarşı cavab tədbirləri görmək təhdidləri fonunda böyük şəhərlərdən kənara çıxmaq qadağan edilib. Bu barədə diplomatik missiyanın saytında məlumat dərc olunub. Təhlükəsizlik səbəbindən Amerika Birləşmiş Ştatları hökuməti İsraildəki işçilərinə və onların ailə üzvlərinə növbəti bildirişə qədər Təl-Əvivdən, Qüdsdən və Beer-Şebadan kənarda şəxsi səyahətləri qadağan edilib deyə məlumatda vurğulanıb.
Fransanın Moskvadakı səfiri Pierre Levy bu ülkenin xarici işlər naziri Stefan Sejourne'nin Rusiya ilə bağlı açıqlamalarına görə Rusiya Xarici İşlər Nazirliyinə çağrılıb, bu barədə Rusiya Diplomatik Qurumunun məlumatında deyilir. Bildirilib ki, Fransanın Avropa və Xarici İşlər Nazirinin rəsmisi Paris'in Rusiya rəsmiləri ilə danışıqlara maraq göstərməməsi ilə bağlı son açıqlamaları, eləcə də Rusiya tərəfinin bəyanatlarında yalan məlumatlar olduğuna dair iddiaları qəbul edilməzdir. Biz Fransa səfirinə bu cür bəyanatların reallıqla heç bir əlaqəsi olmadığını bildiririk. Fransa Xarici İşlər Nazirliyi başçısının bəyanatlarını iki ölkə arasında hər hansı diyalogun mümkünlüyü pozmağa yönəlmiş rəsmi Paris'in şuurlu və düşünülmüş hərəkəti kimi qiymətləndirilir deyə nazirlikdən açıqlanıb. Amerika Birleşmiş Ştatları və Yaponiya Çinə qarşı ittifaqı gücləndirmək qərarına gəliblər. Amerika Birleşmiş Ştatları, Yaponiya və Avstraliyanın ilk dəfə olaraq vahid təyyarə, raket və müdafiə sistemi yaradacağı da istisna deyil. Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden Çinin şərqi Çin dənizində status-quo-nu dəyişdirmək cəhdinə qəti şəkildə qarşı olduğunu deyib. Müharibədən sonraki Yaponiyanın tarixi Birləşmiş Ştatlarla qırılmaz şəkildə bağlıdır. İşğal dövründən bugünə qədər Birləşmiş Ştatların Yaponiya siyasətinə təsiri həmişə böyük olub və belə də qalmaqdadır. Birləşmiş Ştatlarda belə düşünülür ki, Yaponiya iqtisadiyyatı artıq lazimi səviyyəyə çatıb. BMT-nin büdcəsinə əhəmiyyətli maliyyə töhfəsi verir və sühməramlı əməliyyatlarda iştirak edir. Birləşmiş Ştatlar Prezidenti Joe Bidenin Yaponiyanın baş naziri Fumio Kishidanı rəsmi görüşə dəvəti də təsadüfi deyil. Həm rəsmilər, həm də siyasi ekspertlər Kishidanın səfərində əsas məqsədin davamlı ittifaqın əsasını qoymaq olduğunu bildiriblər. Biden son 3 il ərzində Yaponiya və Birləşmiş Ştatlar arasındakı tərəfdaşlığın qlobal əhəmiyyət daşıdığını deyib. Həmçinin açıqlanan məlumata görə Ağ Ev Yaponiyanın 2025-ci ilin martına qədər quru, dəniz və hava qüvvələrinə komandanlıq etmək üçün birgə qərargah yaratmağı planlaşdırır. Biden bu təşəbbüsü 60 il əvvəl qurulan ittifaqın ən əhəmiyyətli təkmin ləşdirməsi adlandırıb. Filippin rəsmilərinin də qatıldığı görüşdə Cənubi Çin dənizində Çin sahil və dəniz mühafizəsinin təhlükəli hərəkətlərindən narahatlıqlar dilə gətirilib. Amerika Birləşmiş Ştatlarının nəsillər boyu qurmaq üçün çalışdığı beynəlxalq nizam yeni çağırışlarla üzləşir. Hansılar ki, bizimkindən çox fərqli dəyərlərə və prinsiplərə malikdir. Hazırda bütün dünyada azadlıq və demokratiya təhlükə altındadır. Yaponiyanın qonşuluğundakı Çinin hazırki xarici mövqeyi və hərbi hərəkətləri təkcə Yaponiyanın sülhü və təhlükəsizliyi üçün deyil, bütövlükdə beynəlxalq ictimaiyyətin sülh və sabitliyi üçün görünməmiş və ən böyük strateji problemdir. Çin və Yaponiyanın qlobal ticarət münasibətlərinə baxmayaraq, iki ölkənin münasibətlərində gərginlik səngimək bilmir. Digər tərəfdən, Vaşinqtonda baş tutan görüş sanki Çinin səbrini daha da tükəndirə. Birləşmiş Ştatlar Tayvanın müstəqilliyini dəstəkləmədiyini bildirsə də, Çin Birləşmiş Ştatların Tayvana silah tədarükünə cavab olaraq ona qarşı sanksiyalar tətbiq edir. Lakin buna baxmayaraq, Birləşmiş Ştatlar Yaponiya və Filippinə qarşı müdafiə öhdəliklərini daha da möhkəmləndirir. Daha əvvəl dediyim kimi, Cənubi Çin dəhlizində Filippin təyyarələrinə, gəmilərinə və silahlı qüvvələrinə hər hansı bir hücum bizim qarşılıqlı müdafiə müqabili üzrə fəaliyyətimizə əsas verir. Nəhayət, mən G7-nin qlobal infrastruktur və investisiya üzrə tərəfdaşlığının bir hissəsi kimi Filippində iqtisadi dəniz açığımızı elan etməkdən qürur duyuram. Bu Hind Sakit Okean hövzəsində ilk dəhlizdir və bütün regionda insanlar üçün daha çox iş yerləri ilə təmin olunması deməkdir. Həmçinin vacib olan sektorlara, limanlara, dəmir yollarına, kənd təsərrüfatına və s. daha çox investisiya deməkdir. Yaponiya baş nazirinin Ağ Evə dövlət səfəri zamanı Tokyo və Vaşinqton arasında müdafiə sahəsində 70 əməkdaşlıq sazişinin imzalanmasını Çinə qarşı mübarizədə yeni dövrün başlanğıcı hesab etmək olar. Birləşmiş Ştatlar Prezidenti iki ölkənin hərbiçilərinin birgə komandanlıq strukturu altında çalışacağını və Avstraliya ilə yeni hava hücumundan müdafiə sistemini inkişaf etdirəcəklərini bildirib. Yaponiya ilə əlaqələr bizim ittifaqımıza sərmayə qoymaq və kollektiv ambisiyalarımızı yüksəltməyə gözəl nəticələr verəcək. Yaponiya, Amerika Birləşmiş Ştatları və Avstraliyanın ilk dəfə olaraq hava, raket və müdafiə arxitekturası şəbəkəsi yaradacağını bildirməkdən məmnunam. Həmçinin Yaponiya və Böyük Britaniyanın da iştirakı ilə üçtərəfli hərbi təlimlər də gözlənilir. Bütün bunlar isə bir sıra imkanlar üzrə hərbi əməkdaşlığımıza yeni meyardır. Vurğulamaq lazımdır ki, bugünkü bəyanatlar heç də boşuna səslənmir. Asiya Sakit Okean regionunda həmfikir deyilən dövlətlər daha sıx qarşılıqlı əlaqədə olur və fəaliyyətlərini koordinasiya edirlər. Bu da şübhəsiz ki, təhlükəsizliyi təmin edir. Biz də Yaponiya və Avstraliyanın Amerika Birləşmiş Ştatlarına yaxınlaşmaq üçün aydın addımlarını müşahidə edirik.
Washington görüşündən sonra verilən birgə bəyanatda deyilir ki, AUKUS üç tərəfli təhlükəsizlik paktını imzalamış Birləşmiş Ştatlar, Avstraliya və Böyük Britaniya kvant hesablamaları dənizaltı, hiperses, süni intellekt və kiber texnologiyalarda daxil olmaqla qabaqcıl imkanlar və texnologiyalar üzrə Yaponiyanın əməkdaşlığı da nəzərdən keçirir. Biden Yaponiyanın Şimali Koreya ilə iki ölkə liderləri arasında summit təşkil etmək cəhdlərini də dəstəklədiyini bildirib. Donald Trump Ağ Evdəki kürsüsünü geri qazanmaq istəyir. Noyabrda keçiriləcək prezident seçkisində qələbə qazanmağı hədəfləyən Birləşmiş Ştatların 45-ci prezidenti bunun üçün var qüvvəsi ilə çalışır və o bu dəfə də Konqresi ələ almaq istəyir. Eks-prezident Birləşmiş Ştatlar Nümayəndələr Palatasının sədri Mike Johnsonla görüşəcək. Müzakirənin detalları ilə bağlı da ətraflı növbəti sujetimizdə. Amerika Birləşmiş Ştatlarının 45-ci prezidenti və noyabrda keçiriləcək prezident seçkisində əsas namizədlərdən olan Donald Trump yenidən dövlət başçısı olmaq üçün əlindən gələni edir. Birləşmiş Ştatlar siyasətində əsas rol oynayan Konqresi tərəfinə çəkməyə çalışan Trump Birləşmiş Ştatlar Nümayəndələr Palatasının sədri Mike Johnsonla təkbətək görüşəcək. O, Trumpın Floridadakı malikanəsi Mar-a-Lago-ya gedəcək. Səfər eks-prezidentin müttəfiqlərinin onu hədəfə aldığı bir vaxtda təsadüf edir. Görüşün detalları isə maraq doğurur. İki siyasətçi məhz ortaq siyasi görüşləri paylaşdıqları üçün bir araya gəlirlər. Müzakirənin əsas mövzusu isə seçki olacaq. Tərəflər Birləşmiş Ştatlardakı seçkidə saxtakarlıq əleyhinə görüləcək işlərlə bağlı fikir mübadiləsi aparacaqlar. Onların vətəndaş olmayanların səs verməsinə imkan verəcək dövlət siyasəti və Trump əleyhinə məhkəmə iddialarına diqqət çəkməsi gözlənilir. Bu da öz növbəsində iki güclü respublikaçı arasında münasibətlərin inkişafını göstərən ilkin İttifaqa işarədir. Doğrudur, Johnson Konqresdə funksional çoxluğa malik deyil. Elə bir vəziyyət hökm sürür ki, kimsə Johnsonun köməyinə gəlsə, o ətrafdakı ən güclü respublikaçı olacaq. İndi həm Trumpın Johnsona, həm də Johnsonun Trumpa ehtiyacı var. Görüşün ardınca iki respublikaçının mətbuat konfransında 2020-ci seçkisini də misal gətirəcəkləri gözlənilir. Trump ilk dəfə 2016-cı ildə keçirilən prezident seçkisində milyonlarla sənədsiz immigrantın onun demokratlardan olan rəqibi Hillary Clintona səs verdiyini iddia edib və bildirib ki, bununla da Birləşmiş Ştatlar vətəndaşı olmayanlar səs vermə prosesini körlüyüblar. Ardınca 2020-ci ildə keçirilən seçkidə Joe Bidenin qələbə qazanması ilə Trump yenidən seçkidə saxtakarlıq olduğunu iddia edib. Görünür, Trump bu dəfə də seçkiyə dair yeni qaydaların qəbuluna nail olmaq istəyir. Digər bir məsələ isə Mike Johnsonun Trumpla görüşə məcbur olmasıdır. Belə ki, Trumpın köməkçisi və respublikaçıların Georgia ştatındakı nümayəndəsi Marjorie Taylor Greene tez-tez Johnsona irad bildirir. Bununla kifayətlənməyən Greene Johnsonu Bidenin Ukrayna üçün uzun müddətli təxirə salınmış 60 milyard dollarlıq silah və sursat paketi ilə bağlı səs verməyə icazə verəcəyi təqdirdə spiker vəzifəsindən kənarlaşdırmaqla hədələyir. İndi Johnson sadəcə Trumpla görüşə ümid edir. İndi isə son dəqiqə əldə etdiyimiz məlumatı diqqətinizə çatdıraq. Aprelin 12-si saat 16:50 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeşər rayonunun Qarayıman yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərdən ordumuzun Daşkəsən rayonunun Astaf yaşayış məntəqəsi istiqamətindəki mövqelərini atıcı silahlardan atəşə tutub bu barədə Müdafiə Nazirliyindən bildirilib. Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb. Devam edirik. Dünyanın bir çox ölkəsində, o cümlədən Azərbaycanda aprelin 12-si Dünya Aviasiya və Kosmonavtika günü kimi qeyd olunur. Düz 11 il əvvəl Azərbaycan ilk peykini orbitə çıxararaq beynəlxalq kosmik ailənin bir üzvünə çevrilib və bugün dünyada cəmi 48 ölkənin orbital mövqeyi var ki, bunlardan biri də Azərbaycandır. Aprel Dünya Aviasiya və Kosmonavtika günü kimi elan olunub. Azərbaycanda kosmik sahənin yaradılmasından isə 11 il ötür. 2003-cü ildə Azerspace 1 peykinin orbitə buraxılması ilə Azərbaycan kosmik arenada öz peyki olan dövlət kimi tanındı.
Bununla da ölkəmizdə kosmik xidmətlərin istifadəsinin genişlənməsi təmin olundu. Kosmosdakı fəaliyyət həmçinin ölkənin fövqəladə vəziyyətlərə hazırlıq gücünü artırıb. Belə ki, istənilən fövqəladə hal zamanı əgər yerüstü infrastruktur sıradan çıxarsa, Azərbaycan qısa zamanda peyk üzərindən kommunikasiya xidmətlərini bərpa etmək imkanına malikdir. Telekommunikasiya peykləri bıraxıldıqdan sonra biz artıq başqa ölkələrin və operatorların xidmətlərindən asılılığımızı aradan qaldırdıq. 50-yə yaxın ölkədə 200-dən çox müştəriyə xidmət veririk və peyklərimiz üzərində 200-dən çox televiziya və radio kanalları yayımlanır. Asiya, Avropa və Afrika bölgələrini əhatə edir. Bu zonalarda biz qısa bir zamanda peyk telekommunikasiya xidmətləri qura bilirik. Bu bizim həm xidmətlər qurmaqla iqtisadiyyata töhfəmiz verməsinə imkan verir. Sədr müavininin sözlərinə görə AzerSky layihəsinin davamı olan AzerSky 2 layihəsi çərçivəsində AzerSky 2A və AzerSky 2B peyklərinin hazırlanması və orbitə çıxarılması planlaşdırılır. Proqram çərçivəsində peyklərin hazırlanmasının bir hissəsi Azərbaycanda gerçəkləşdiriləcək. Potensialın artması və bu sahədə maariflənmənin təhsilin inkişafı bizə gələcəkdə daha böyük layihələr icra etməyə imkan verəcək. Həmin layihələrdən birini xüsusi qeyd etmək lazımdır ki, bu AzerSky 2 layihəsidir. Bildiyiniz kimi bu layihə çərçivəsində biz artıq nəinki peyklərin özünü əldə etmiş olacaq. Həmçinin Azərbaycanda artıq ilk dəfə peyklərin istehsalının əsasını qoymuş olacaq. Kosmik aparatların inkişafı mərkəzinin layihələndirmə prosesi artıq gedir və bundan sonra biz öz peyklərimizi artıq Azərbaycanda, Azərbaycanlı mütəxəssislər tərəfindən hazırlaya biləcəyik. Xatırladaq ki, ötən ilin aprelində AzerSky fəaliyyətinin 9-cu ilində missiyasını başa çatdırıb. Həmin vaxta kimi peykdən 105 milyon manat gəlir əldə olunub. Həmçinin müxtəlif dövlət orqan və qurumlarına əlavə olaraq 150 milyon manat dəyərində peyk təsvirləri verilib. Azərbaycan kosmik layihələrə 11 il ərzində 700 milyon manat vəsait ayırıb, 621 milyon manat vəsait isə əldə edilib. Bu da o deməkdir ki, 11 illik kommersiya fəaliyyəti nəticəsində Azərkosmos 89% vəsaiti geri qaytarıb. Belə, xəbərlərin 19 buraxılışında çatdıracağımız informasiyalar bunlardan ibarət idi. Ən son yeniliklər, ən son məlumatları ayar 24-dən almaq unutmayın. Görüşmək ümidilə. Hələlik.